tədbirdə çıxış edən rayon icra hakimiyyətinin başçısı Tahir Kərimov, ümumili lider Heydər Əliyevin 1993-cü ilin təlatümlü günlərində hakimiyyətə gələrək ölkəni xaosdan qurtarmaq üçün həyata keçirdiyi tədbirlərdən danışıb. Qeyd edib ki, dövlət müstəqilliyini itirmək təhlükəsi qarşısında qalan Azərbaycanın yeganə ümid yeri Heydər Əliyev idi. Ulu öndər zəngin dövlətçilik təcrübəsi yenilmə siyasi iradəsi ilə qısa bir müddətdə ölkəni fəlakətlərdən xilas etdi. İqtisadi və siyasi islahatlar, hüquqi və demokratik dövlət quruculuğu başlandı. Regionların inkişafına hesablanan dövlət siyasətinin Səlyandakı nəticələrindən də söz açılıb. Bayram tədbiri konsert proqramı ilə davam etdirilib. Milli Qurtuluş